Tərzli geyinən xanımlar dəbə uyğunlaşmağı çox sevirlər. Bu səbəbdən modanı daim diqqətdə saxlayırlar. Auditoriyamız artıq bəllidir. Beləliklə, 2024-cü ildə hansı rənglərin dəbdə olacağını öyrənməyin zamanı gəldi. Moda dünyasındakı tendensiyalar artıq bəllidir. Bu proqnozların tərtibatçılarından biri 2024-cü ilin rəngini açıqlayan Pantone mərkəzidir. Bu qurum uzun illərdir ki, trendin proqnozlaşdırılmasında liderdir. Mərkəzi mütəxəssisləri sosial medianı, məhsul innovasiyalarını, dizayn baxışını, marketing və alış-veriş tendensiyalarını izləyərək gələcək dəb tendensiyalarını təxmin edə bilir. Onun proqnozlarından dünyanın ən böyük moda və dizayn brendləri istifadə edirlər. Beləliklə, 2024-cü ilin ən dəbli rənglərini açıqlayıram. Dördüncü ilin qış ayında qırmızı narıncı sizin talismanınız olarsa uğurlu olacaq. Bu rəng hər hansı bir görünüşə vurğu əlavə edəcək. Yeri gəlmişkən, bu qış ən populyar birləşmələrindən biri boz və qırmızı narıncıdır. Boz və qara rəngli üst paltarlarla narıncı rəngdən aksesuarlarda istifadə edə bilərsiniz. Yeni ilin ən populyar rəngi şaftalı rəngi olacaq. 2024-cü ilin dəbinə görə xüsusilə toxunmuş geyimlərdə bu rəngdən istifadə edilməlidir. Tünd mavi və yumşaq mavi də 2024-də dəbdə olacaq. Həmçinin bu il taxta yaşıl əjdaha ilə hesab olunur. Dəbə uyğunlaşmaq istəyirsinizsə, ona görə də geyimlərinizdə yaşıl tonların görünməsi mütləqdir. Yasəmən rəngi də ötən ilin yayında dəbdə idi və yeni ildə də trenddə qalacaq. Bir sözlə, 2024-cü ildə açıq rənglər dəbdə olacaq.